15 fevral Türkiyəda Beynəlxalq Uşaq Xərçəngi Xəstəlikləri ilə Mübarizə günüdür. Ümumdünya Səhiyyə Təşkilatı ildə 400 mindən çox uşağın xərçəng xəstəliyinə tutulduğunu bəyan edib. Qurum növbəti ildə bu rəqəmin 2 dəfə daha artıq olacağını proqnozlaşdırır. Səhiyyə televiziyasına açıqlamada uzman pediatr, neonatoloq Yalçın Mirzəzadə bu xəstəliyin uşaqlarda da intensiv rast gəlməyinin səbəblərini açıqlayıb. Belə də ümumiyyətlə xərçəng xəstəliyi bir çox xəstəliklər kimi yaşı gəncləşən xəstəliklər qrupuna aidd. Artıq biz təəssüf ki, daha erkən yaşlarda xərçəng xəstəliklərinin instansını daha yüksək görməyə başlamışıq. Əvvəllər bir qrup xəstəliklər var idi ki, xərçəng də onlardan biridir. Şü artıq biz bəlli yaşlardan sonra görməyə başlayırdıq, amma artıq daha gənc yaşlarda, uşaqlarda, hətta körpələrdə, hətta yeni doğulan uşaqlarda belə biz artıq xərçənglərlə qarşılaşıq ki, biz bunlara konjenital deyirik, doğumdan gələn xərçənglər. Və bu bir çox faktorların təsirinə yaranır təbii ki. Burada birinci nömrəli faktorlardan bir birinci şey genetikadır. E, eyni zamanda diaqnostik imkanların artmasıdır ki, hansı ki, əvvəlki dövrlərdə bu xəstəliklərə diaqnoz qoyulmurdu çox o zaman. İndi artıq erkən diaqnoz qoya bilərik. İkincisi təbii ki, uşaqların qidalanmasının düzgün olmaması, qida vasitələrində kimyəvi faktorların miqdarının artışı. Üçüncüsü təbii ki, ekoloji faktorlar burada rol oynayır ki, ətraf faktorların çirkliliyi, təbiətin ozon təbəqəsi ilə əlaqəli problemlər, hansı ki, günəş şüasına birbaşa məruzət, dəri məruzəti tərxərcəng riskini artırır. Eyni zamanda təbii ki, dediyimiz kimi dərman vasitələrinin bu dövrdə artıq hər şeyə hər hər hallara, hər xəstəliklərə kütləvi şəkildə bol miqdarda dərman vasitələrinin istifadəsi bir çox dediyim kimi xəstəliklər kimi xərçənglərində instansiyada artışa səbəb olur. Bu statistika təbii ki bir ehtimaldır. Artaraq gedərək illə hər il bu xəstəliklərin sayının artması bir alqoritmik bir sürətlə, belə də bir hesablamayla hesablanır və ehtimal olunur ki artıq önümüzdəki illərdə bu xəstəlikləri günümüzdə gördüyümüz miqdarlardan qat-qat daha yüksək saylarda görəcəyik. Həkim bu xəstəliklərdən qorunmaq üçün profilaktik tədbirləri sadalayıb. Uzman pediatr bildirib ki, ilk növbədə valideynlər uşaqların qidalanmasına, kimyavi vasitələrlə təmasına diqqət yetirməlidir. Neonatoloq Yalçın Mirzəzadə ən vacib məqamın isə uşaqlara verilən dərman preparatlarının qəbulu ilə bağlı olduğunu vurğuluyor.